Gəncə Avtomobil Zavodu İstehsalat Birliyində yığılan elektrobusların Türkiyəyə satışı həyata keçirilə bilər. Artıq bu istiqamətdə danışıqlara başlanılıb. Nəqliyyat vasitələrinin digər ölkələrə satışı məsələsi də diqqətdə saxlanılır. Müasir dizayna malik E321 elektrobuslarının yığımına Gəncə Avtomobil Zavodu ilə Belarus şirkəti arasında 2019-cu ildə bağlanan əməkdaşlıq müqaviləsi çərçivəsində başlanılıb. Pilot olaraq artıq 4 elektrobus yığılıb. Saatda 60 km sürətlə hərəkət edən nəqliyyat vasitəsinin akkumulyatoru 6 dəqiqə ərzində tam doldurulur və enerji bərpa olunur. Gördüyünüz bu elektrobuslar həm yanacaq baxımdan, həm də ki ekoloji baxımdan çox sərfəlidir. Elektrobuslar 26 oturacaqlıdır və 83 sərnişin daşımaq mümkündür. Gəncə Avtomobil Zavodu elektrobusların Azərbaycanın hüdudlarından kənarda satışının həyata keçirilməsi ilə bağlı danışıqlar aparır. Bu istiqamətdə gələcəkdə böyük layihələr nəzərdə tutulur. Müəssisəmizin servis və marketing xidməti mütəmadi olaraq işlər aparır, danışıqlar aparır. Məsələn, həm qonşu Türkiyə ilə, Gürcüstanla, hətta Orta Asiya ölkələri ilə danışıqlar aparır. Bu danışıqların biri artıq müsbət nəticələnmək üzrədir. Türkiyənin böyük şəhərlərindən biri ilə deməli, elektrobusların satışı ilə bağlı ilkin razılaşma əldə olunubdur. Hazırda nümayəndə heyətimiz Türkiyədədir. Yəni, ümid varıq ki, yaxın günlərdə bu danışıqlar öz müsbət həllini tapacaq və müqavilələr imzalanacaq və yəqin ki, yaxın vaxtlarda Türkiyə şəhərlərində Gəncə Avtomobil Zavodunun istehsal elədikləri elektrobuslara rast gələ biləcək. Elektrobuslar enerji ilə doldurulduqdan sonra yürüş məsafəsi 40 km-ə qədərdir. Axşam sistemi eləcə də istilik və soyutma sistemlərindən istifadə olunarsa, bu rəqəm 22-26 km-ə çatır. Bu da sərnişin daşımada nəqliyyat vasitəsinin xətt boyunca hərəkəti üçün kifayət edir. Elnur Vahidoğlu, Rüfət Vaqifoğlu, Gəncə.